Ordubad'ın en qədim küçələrindən birinə gedirik. Yuxarıda gözəl bir məscid var. Sər şəhər deyilən deməli bir yerə gedirik. Gördüyünüz kimi burada da çox qədimi evlər var. Yəqin ki, bir çoxunda heç yaşayış yoxdur. Vaxtilə çox güman ki, çox gözəl böyük ailələrin evləri olubdu. Baxımsızlıqdan belə bir qədər köhnə görünür. Əslində, bu evlərin restorasiya olunması daha gözəl olardı. Nəinki, bunların sökülüb yenidən bir evlər tikilməsi. Ordubadın da qədimliyi, gözəlliyi bu evlərin köhnəliyindədir. Gözəl çiçəklərimiz. Ordubadda bitən bu gözəl qırmızı güllər. Adını bilmirəm. Sarmaşıq tipli bitkilərdir. Çox gözəl görünür. Gəzintimiz davam edir. Növbəti bizi məşhur məscidə aparan və sər şəhərə aparan deməli küçəmiz bu olsa gərək. Qədim evlərin ən gözəlliyi bax belə bir qapıların olması çox gözəldir. Yəni qapının döyülən dəmiri belə üstündədir. Artıq Ordubadın küçələrində də inomarkalar var. Sevinici bir haldır ki, xalqımızın bu hafını göstərir. Yəni, insanlar piyada gedişlərini azaldıblar. Ah, yetişmiş üzümlərimiz var burada. Çox gözəl görsənir. Bu da su çəni olsa, yəqin ki. Maraqlı bir tikili. Yəqin ki, vaxtı ilə ev olub, ev kimi istifadə olunub. Hal-hazırda istifadə olunmur. Yəni, bizlər örgəşmişik ki, gəlib burada qədimi bir şeylər görək, köhnəni bizə xatırladan, nostalji hisslərini xatırladan bir şeylər görək. Bəlkə burada yaşayan əhali üçün bir çox şeylərin yenilənməsi daha maraqlıdır. O açıdan ki, onların məişətləri biraz asanlaşır. Amma Ordubadın özünə məxsus qədimliyini görməyəndə onun da adını itirmiş kimi oluruq. Məşhur məscidimiz. Bu da burada yerləşən xırda meydan ərazisi. Yəni burada bir çox bayram mərasimləri keçirilir. Çox gözəl qədim bir məsciddir. Çinar ağacının yaşı təbii ki çoxdur. Noruz bayramında mən buradaydım və burada çox gözəl bir mərasim keçirdik. Xan bəzəməsi, bayram rəqsləri, milli adət-ənənələrimiz. İrəlidə bizi daha kiçik bir meydan və kiçik bir məscid gözləyir.
çok güzel məsciddir. Çınarında bu önünü təsəvvür edin. Çok güzel de hava var. İyulayının 25'idir ama çok serindir. Her ilki adet elədiyimiz havalara nispeten sağ olsun hava. Yani sanki bizim gelişimizi bilib ve serindir. Çok yaxşıdır. Ordubad'da ilin bu vaxtında hava adeten böyle olmur. Güzel qədim bir kapı. Çok güman ki kiminsə evidir. Çok güzel görsənir. Burada böyle güzel bir çeşməmiz var. Çok güzel göstərir. Çok güman ki gələn su içməlidir. Əvvəllər bu sular çok təmiz olurdu. İnsanlar evdə su çəkilməmişdən qabaq buradan istifadə olurdu həm qab yumaq üçün, həm paltar suya çəkmək üçün. Gözəl maraqlı bir quruluşu var. Çınadı üstündə çox gözəl. Salam uşaqlar. Məscidin içində kim var? Girib gəzə bilirik də, hə? Bu məscidin adı nədir bilirsiniz qızlar? Bəli. Məscidin önündəyik. Gözəl bir bulaq var, çox sərindir suyu. Dar küçələrdən biridir Sər şəhər. Gözəl görünə qapılar. Bayaq çəkdiyimiz çeşmənin suyudur, bura gəlir. Təmiz sudur, amma artıq həyətləri keçəndən sonra yəqin ki, arx kimi istifadə olunur. Gözəl mənzərədir. Alçaq qapılar. Hündür adamların keçməsi yəqin biraz çətin olacaq. Əyilməyə məcbur olacaqlar. Dördüncü kapı. Yenilenmiş bir kapı var. Çok qəşəng görsənir. Köhnə ama deyəsən istifadədə olan bir binada evdi. Belə deyək. Burada da böyle daha bir döngəmiz var. Bir neçə yanı qapılar. Uzun bir küçədir. Yəqin ki, axşam üstü burada otururlar, səhərlənirlər.
ama ayaklarını da arka salsalar çok güzel yani. Çok güzel yerlerdi. Açık illerde durdu bu da gelirim. Bu küçelerde hiç olmamıştım. Bura evdir, yoksa burada məcətdir. Aha. Nə gözəl. Artıq yani çox da böyük bir böyük olmayan bir ərazidə 3-cü məscidimizə rast gəlirik. Qapını aç, bir dənə zəhmət olmasa. Görək açıqdır mı bu? Demək ki, bunun fəaliyyəti məhduddur və yaxud da ki, heç fəaliyyətli deyil. Çox gözəl, yani getdikcə uzanan bir küçədir bu. Qapıların özəlliyi çox mənim xoşuma gəlir. Yani yuxarıdakı dəmirlər təbii ki döymək üçündür qapını. Çox maraqlı yerdir. Getdikcə uzanan küçəmiz. Bu təzə bir dizaynda, yeni bir dizaynda ev. Gözəl görünür. Geçek. Güzel bir yere geldik. Çok. Xudmani balaca bir meydandı. Küçük bir məsciddi. Çok şirin bir yerdi. Məscidindən sonra yuxarıya döngə gedir. Sol tarafta. Burada da küçük bir məscidimiz ve küçük bir